Hello, hər vaxtınız xeyir əziz izləyicilərimiz. Deməli, bugün marafonumuzun 4-cü günündəyik və əslində bugün bilirsiniz ki, qeydiyyat vaxtı bitməli idi, lakin qeydiyyat vaxtını bir dərs daha uzatdım. Yəni, növbəti, daha doğrusu deadline, sonuncu qeydiyyat tarixi, birinci gün saat 12.00-da bitəcək. Gün orta 12.00-da bitəcək. Ona görə də tələsin qeydiyyatdan keçməyə. Kimlər ki qeydiyyatdan keçə bilməmişdirsə, mütləq qeydiyyatdan keçsin və qaliblərdən biri də siz olun. Qeydiyyatın necə olduğunu, qeydiyyata necə qoşulmaq lazım olduğunu bilmək üçün birinci və ikinci video dərslərimizi, yəni marafonun birinci və ikinci dərsini izləməyiniz kifayət edir ki, şərtlərlə tanış ola bilərsiniz. Sadəcə bugünkü videomuzun rəy bölməsinə baxarsınız, həmin rəy bölməsində link görəcəksiniz. Linkə daxil olursunuz, plus qoyub ad soyadınızı yazırsınız, mən sizə yazıram. Vəssalam, bu qədər sadə. Mən sizə yazıram və sizi qeydiyyatdan keçirdirəm. Yəni, şərtləri olduqca sadələşdirdim. Çünki fikirləşdim ki, bir çoxları şərti başa düşmür. Çünki birinci və ikinci videoda bəzi yerlərdə yazılmış ki, tam olaraq başa düşmədim. Ona görə şərtləri mümkün qədər minimuma endirdim ki, sizin üçün çox asan olsun. Belə və bugünkü dərsimiz hansı olacaq? Negativ sentences, inkar cümlələri olacaq. Əslində, ən asan mövzulardan biridir inkar cümlələri. Lakin, burada diqqətli olmalıyıq, çünki çaşdırıcı məqamlar var. Düzdür, dərsin həcmi kiçikdir, dərsin özü asandır, qəbula da mütləq şəkildə bir sual salırlar. Ona görə də eləməliyik ki, negativ sentensdən bizim səhvimiz çıxmasın. Lakin, dərsə keçməsindən əvvəl gəlin əvvəlcə, keçən video dərsimizdə verdiyim, yerləşdirdiyim testlərin izahına baxaq. Deməli, əziz tələbələrimiz, indi isə nəyə keçdik? Testlərimizin izahına keçdik. Baxaq, burada birinci testdə. Birinci testdə nə istəyirdi? Zaman uzlaşmasını istəyirdi bizdən. My brother, him last week, but he yet. Birinci buradan ipucumuzu tapaq. İpucu sözümüz last week. Last week hansı zamandadır? Keçmiş sadə zaman. Keçmiş sadə zaman olduğuna görə indiki zamanı sildik. Buradan bitmiş zamanları da sildik. Fərq yoxdur, hansı bitmiş olursa olsun sildik. Sadə keçmişi götürməliyik invited və invited. Sonra digər cümləmizdə yet görürük. Yet olan hissə, yəni bu hissə nə olmalıydı? Həm inkarda olmalıdır, həm də bitmiş zamanda olmalıdır. C variantı inkarda deyil. A variantı isə həm bitmiş zamanda, həm də inkardadır. Həmçinin bəs niyə keçmiş zamanla indiki bitmiş zaman uzlaşıb? Çünki yetdə uzlaşma pozula bilirdi. Qardaşım onu dəvət etdi keçən həftə. Amma o hələ də gəlib çıxmayıb, hələ də yəni keçən həftə dəvət edilib, indiyə qədər gəlib çıxmayıb. Düzgün cavab A variantı olur. İkinci testimizə baxırıq. Before ilə bağlı demişdim də uzlaşma, yəni düşüb qəbula 2022-ci ildə. Deməli, meeting before Jackie at the office. Before var, before-da nə etməliyik? Uzlaşma aparmalıyıq. Belə ki, before-dan sağ tərəfdə ya vergülə qədər, ya da ki, belə deyim, before-dan sağ tərəfdə ya vergülə qədər, ya da cümlənin bitişinə qədər, yəni cümlə bitənə qədər, nə etmək olmaz? Bitmiş zamanı və gələcək zamanı istifadə etmək olmaz. Hədi sildik burdan. Sonra digərləri qalır. Keçmişdi, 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 keçmişdi. Gəlin, indi keçmişlə baxaq görə uzlaşma düzgündür, yoxsa yox. Keçmişlə indiki zaman olmaz, hədi silirik. Sonra burada had begun, burada had begun. Have has-dən sonra F3 gəlir. F3 isə begun-dı, yəni begun, U hərfi olanlar feilin üçüncü formasıdır. Begun keçmiş zamanı bildirir. Hədlə işlənməz, tək başına işlənər, began. Hədi began yox, sadəcə began işlənməlidir. B-ni buna görə sildik. D-ni də sildik. İndi C variantında, aha, burada da hədi var imiş. Hədi də silək, before-dan sağ tərəfdə dediyimiz kimi hədi işlənməz. Qalar hansı variant? E variantı, before-dan sağ tərəfdə sadə indiki zamanı verdik. Keçmiş zaman daha doğrusu verdik. Digər tərəfdə isə bitmiş zamandan uzlaşdırdıq. Deməli, Jackie ofisə çatmazdan əvvəl
meeting artıq başlamışdı, iclas artıq başlamışdı. Birinci baş verən hərəkəti nə ilə veririk? Hədlə veririk. Deməli, birinci iclas başlayıb, sonra Jackie gəlib ofisə çatıb. Və üçüncü testimizə baxırıq. Üçüncü testimizdə deməlidir, China's tea first in the world. Everybody tea as a hot drink since that time. Deməli, since sözü bizim ipucumuzdur. Since olan tərəfdə bitmiş zaman işlətməliyik. Bitmiş hardadır? C-dədir, D-dədir və Y-dədir. Sonra, deməli, dünyadakı ilk çay deyirsinizsə, ilk deyirsinizsə, deməli artıq bu hadisə keçmişdə baş verib, ilk dəfə baş veribsə keçmişdə baş verib. Yəni oradan biz sadə keçmişləri götürməliyik. Sadə keçmişdə bir C variantındadır, used, bir də D variantındadır. Y variantı had used-dur. Had-i biz by olanda istifadə edirdik, by olanda had qoyurduq. Amma burada elə bir variantımız olmadığına görə had-i götürmürük, used götürürük. İndi C və D variantı arasındakı tək fərq have və has-in verilməsidir. Qarşıya baxırıq, everybody. Üç nöqtədən əvvəl everybody gəlir, törəmədir. Törəmələrin xəbəri təkdə işlənməlidir. Çünki ham mənasını bildirsə də bu cəmdə işlənmir, təkdə işlənir. Baxın, o da çox çaşdırıcı hissədir. Ham mənasını bildirir, lakin cəmdə yox, təkdə işlənir. Buna görə biz orada have-i yox, has-i götürürük. D variantı düzgün olur. Bu qədər testlərimizin izahı. İndi isə dərsimizə davam edirik. Bəli, indi isə dərsimizə keçə bilərik. Gəlin baxaq. Deməli, negatif sentences. İnkar cümlələri. İnkar cümlələrində bizə bir neçə qayda lazımdır. İlk qaydamız nədir? Yadda saxlayırsınız ki, birinci qayda. Yadda saxlayırsınız ki, ingilis dili qrammatikasında bir cümlədə iki dənə inkar verilə bilməz. Bir cümlədə iki inkar olmaz. Olmaz. Məsələn, deyə bilmək ki, I don't never know. Və yaxud da ki, deyə bilmək ki, I have never been, tutaq ki, there, neither. Bunlar heç biri düzgün deyil. Çünki bir cümlədə həm don't inkarlığı bildirir, həm də never inkarlığı bildirir. Həm never inkarlığı bildirir, həm də neither inkarlığı bildirir. Bir cümlə daxilində iki inkar olmaz. Lakin çaşdırıcı hissə hansı hissədir? Bunu demək olar ki, ingilis dili qrammatikasından maraqlanan, ingilis dili qrammatikası oxumuş hər kəs bilə bilər. Lakin əsas hissəmiz, çaşdırıcı hissəmiz hansıdır? Bir cümlə deyəndə çaşdırılar, məsələn, no verilir, vergül qoyulursa, digər tərəfi də inkarda qoymurlar ki, bu yanlışdır. No verilib, vergül qoyulubsa, digər cümləni biz inkarda yazmalıyıq. Yazmalıyıq, yazıda bilərik, yazmayıda bilərik. Yəni, sırf malı mənə deməyim. Amma no verilib, xüsusən dialoglarda, no verilib, inkar verilibsə, düzgün cümlədir. Məsələn, deyirik ki, do you know, nə biləm, nə? O da deyir ki, no, I don't know. Bu düzgün ifadədir. No, yox, mən bilmirəm deyirsiniz. Yox, orada sadəcə birinci cümləni inkar edirsiniz və ikinci cümlədə, yəni vergüldən sonrasında niyə yox dediyinizi izah edirsiniz ona. Və yaxud da belə deyim, ən asan yadda saxlama qaydası. Cümlədə əgər vergül, bağlayıcı və nöqtə varsa, nöqtə, vergül, bağlayıcı və nöqtə.
Bu zaman həmin cümlə iki yerə bölündü. Yəni, virgüllə ayrılan cümlədə, bağlayıcıyla ayrılan cümlədə və nöqtə verilib, yeni bir cümlə verilibsə, ikinci tərəfləri artıq inkarda qoya bilərsiniz. Çünki yadda saxlayırsınız ki, virgül və bağlayıcı olsa nöqtəni bilir ki, hamı nöqtə bir cümləni bitirir. Virgül və bağlayıcı iki dənə cümlə yaradır. Yəni, virgüldən sonrasında biz inkarlıq qoya bilərik. Həm virgüldən əvvəl, həm də virgüldən sonra inkarlıq qoya bilərik. Məsələn, həm if-lə, həm də virgüllə bağlı bir dənəsini deyəcəm. Məsələn, if you don't come, virgül, I will not come either. Baxın, burada if you don't verdim, if you don't inkarda, sonra virgüllə ayırdım cümləni, digər cümləyi də inkar qoydum. Deyir, əgər sən gəlməsən, mən də gəlməyəcəm və yaxud da mən də getməyəcəm. Həm if var burada bağlayıcı, həm də ki, virgül var. If-i əgər burada qoysaydıq, virgülün yerində qoysaydıq, yenə hər iki tərəfi inkar verə bilərdik. Çünki bağlayıcı və virgül ortada gələn nəzərdə duram. Əvvəldəki yerə də təsir eləmir, amma ortada gələn. Bağlayıcı və virgül cümlənin ortasında gəlibsə, iki dənə cümlə var deməkdir və hər cümlənin öz təsdiqi və yaxud da öz inkarı ola bilər. Yəni, iki dənə inkar ola bilər orada. Amma bir cümlə deyəndə, baxın, buradan bura qədər olan hissəni nəzərdə duram və yaxud da buradan bura qədər olan hissəni nəzərdə tuturam. Bir cümlədə iki dənə inkar olmaz. Bura həm not, həm də ki neither qoya bilmərəm. Düzdür, orada da virgül var, amma bu virgül yeni bir cümlə yaratmır gördüyünüz kimi. Aha, aydın oldu, ümid edirəm ki, virgül və bağlayıcı görmüşsünüzsə, iki dənə inkar ola bilər. Başqa bir example verək. Bağlayıcı ilə verək, tutaq ki, əgər kifayət qədər hazırlaşmasam, imtihanı keçə bilməyəcəm deyir, keçməyəcəm deyir. Burada artıq, gördüyünüz kimi virgül yoxdur, nöqtə də buradadır, o heç. Amma cümləmizdə if var, if bağlayıcıdır. Bağlayıcı varsa biz hər iki cümləyə inkar qoya bilərik. Çünki dediyim kimi, hər iki cümlə, yəni bura bir cümlə sayılır, bura isə bir cümlə sayılır. If sadəcə iki dənə cümləni bir-birinə bağlayır. Virgül və bağlayıcı verilibsə, iki dənə inkar qoya bilərik hər cümləyə. Amma tək cümlə olsaydı, bir dənə nöqtədə bir dənə xəbər olsaydı, bu zaman biz nəyə bilməzdik? İki inkar qoya bilməzdik. Burada iki dənə nöqtədə var. I will not pass, I don't prepare. İki dənə də xəbər var. Deməli, iki dənə də cümlə var. Bura aydın oldu yəqin ki, ümid edirəm. İndi isə keçək, inkar cümlələri nələr yaradar? İnkar cümlələrdə nələr istifadə olunar? Deməli, birinci, inkar hissəciyi. Hamınız bilirsiniz, inkar hissəciyi nədir? Notdur. Yəni, not inkar yaradır. Notu qısa formada n, t şəklində də verirlər. N-t da yəni həmçinin notu bildirir. Nəyəsə artırılır təbii ki, don't, don't, wasn't və yaxud da weren't, yəni n-t şəklində veriblərsə, deməli bu hissəcidir və inkar yaradır. İnkar əvəzlikləri. İnkar əvəzliyi no, nobody, no one, no-nun törəmələri. Və neither. Bunlar da həmçinin nə yaradır? İnkar yaradır. No törəmə deyəndə nobody verirəm məsələn. Nobody, no one, nothing, nowhere və s. Və s. deyəndə bu dörd dənəsidir. Deməli, bunlar inkar cümlələr yaradır. Sonra, 3. İnkar zərfləri. İnkar zərfləri hansılardır? Hardly, scarcely,
silly. Heartless scarcely də həmçin inkar zərfliyidir və inkarlıq yaradır. Çox vaxt hard dilini tərcümə edəndə çətinliklə kimi deyirlər cümlədə, amma çətinliklə mənasını bildirmir. Elə nota bərabərdir. Scarcely də həmçinin hard dilinlə eyni mənanı daşıyır və cümləni nəyə çevirirlər? İnkara çevirirlər. Və dördüncü, inkar bağlayıcıları. Bunlar da hansılardır? Neither nor. Nə də deməkdir? Bir də ki, not either or. Not either or. Və bir də no or. Bunlar da bağlayıcılardır və cümləni nəyə çevirilir? İnkara çevirilir. Yadda saxlayırsınız ki, not only but also inkar yaratmır. But also inkar yaratmır. Bunu qeyd kimi bir yerə yazın. İnkar yaratmır. Buradakı not inkarlığı bildirmir. Bu belə. İndisə keçək. Həmin o inkar cümlələrdə nəyi işlədə bilərik, nəyi işlədə bilmərik? Baxaq. Burada bir dənə cədvəl çəkim. Deməli belə, indisə gəlin baxaq görə inkar cümlələrimizdə hansı sözləri istifadə etmək olmaz? Bəs həmin sözlərin yerinə nəyi istifadə etmək olar? Birinci başlayırıq yazmağa. Both. Both hər ikisi deməkdir və biz bu sözü inkar cümlədə işlətmirik. Çünki hər ikisi gəlmir demirsiniz. Heç biri gəlmir deyirsiniz. Düzdür? Yəni both təsdiqdə işlənəcək, inkarda qətiyyən işlətmirsiniz. Bəs bu sözün yerinə nə işlədə bilərik? Bu sözün yerinə biz neither işlədirik. Heç biri. Bu hər ikisi deməkdir, bu isə heç biri deməkdir. Həmçinin both and həm o, həm də bu deməkdir, həm də işlədə bilmərik. Bunun yerinə isə biz yenə də işlədərik. Neither, nor. Nə o, nə də bu. Yəni, bunu işlədəcəksiniz yerinə. Sonra, and sözünü işlədə bilmərik. Belə deyim, and-i harda işlədə bilmərik? Həmciz üzvlər arasında. Həmciz, üzvlər. Həmcins üzvlərdə and işlədə bilmərik. Məsələn, andin hər iki tərəfində isim olacaqsa, bu zaman biz andi inkar cümlədə işlədə bilmərik. Məsələn, I don't like, tutaq ki, I don't like hot tea and iced tea. I like coffee deyirəm, tutaq ki. I don't like hot tea and iced tea yanlışdır. Yəni, notu biz I don't-la işlədə bilmərik. Daha doğrusu, andi biz not-la işlədə bilmərik. Bunun yerinə isə biz I don't like or qoyarıq. Notun yerinə biz oradan istifadə edərik, həmcins üzvləri birləşdirəndə. Məsələn, deyirəm ki, teachers and parents aren't here verirəm tutaq ki. Bu yanlışdır. İnkar cümlədə biz and qoymuruq. Bunun yerinə nə qoymalıydıq? Eyni cümlə daxilində or-u qoymalıydıq. And-in yerinə or-u qoymaq lazımdır. Deməli, bu sözlərdən təsdiq cümlədə işlətmirsiniz. Daha doğrusu, inkar cümlədə işlətmirsiniz. Onun yerinə bunları işlədirsiniz. Bir də ki, hansı sözləri yaddan çıxartmırsınız. Bunları da bu rəngdə yazım. Biz bunu so duayda demişik. To, also və as well. Hər üçünün tərcüməsi da, də mənasını bildirir. O da, mən də, həmçinin mənasını bildirir. Da, də, həmçinin. Həmçinin. Bunların yerinə isə biz inkar cümlədə yalnız və yalnız either işlədərik. Virgül ayrılacaq və cümlənin sonunda either işlənəcək. Bu sözləri gördüksə, həmin cümlə, həmin inkar cümlə yanlışdır. Həmin cümlənin üstündə nə çəkirsiniz? Xətt çəkirsiniz. Deməli, aydın oldu.
Təsdiq cümlədə işlədirik bunları, inkar cümlədə qətiyyən işlətmirik. İnkar cümlədə həmin sözlərin yerinə bunlar işlənir. İndi isə no haqqında danışmaq istəyirəm sizinlə. No. No əvəzliyi özündən sonra nələr gətirməz? Burada diqqətli olursunuz. No-dan sonra artikl gəlməz. A, N, D. Gəlməz. No-dan sonra any gəlməz. Tam yanında nəzərə tuturam. Yəni, ondan sonraki cümləni nəzərə tutmuram. No, any. Tam yanaşı gələ bilməz. Sonraki hissədə işlənə bilər. O, heç. O, öz qaydasında. Amma tam yanında no, any deyə bir şey yoxdur. Sonra no-dan sonra another işlənməz. Çünki tərkibində artikl var. An artikli. Buna görə bu da olmaz. Another. Və bir də no-dan sonra of işlənə bilməz. No-dan sonra bunlar olmaz. And artikllar, any, another, of. Ne demez? No-dan sonra işlenmez. Tam yanında işlenmez. Tam yanında. Bunu da siz qeyd edin. Tam sonra. Tam sonra gelmez. Cümlənin ilerleyen hisselerinde gelebilir. Orada bir problem yoktu. Tam yanında işlenmesin. İndi burada gördüğümüz bunlar gəlmədiyinə görə bəs nə gələ bilər? No-dan sonra plus hər cür isim işlənə bilər. Hər cür isim. Məsələn, no money. Sayılan da olar, sayılmayan da olar, tək də olar, cəm də olar, problem deyil. Hər cür isim işlənə bilər. Aha, no-dan sonra hər cür isim işlənə bilər. Bunu da yaddan çıxartmırsınız. Sonra bir də ki, no-nu bayaqlarında qeyd eləmişdim. Necə işlədə bilərsiniz? No virgül gəlir, sonrakində isə inkar cümlə işlənir. Bu şəkildə də işlədə bilərik. No, I don't know. No, I don't realize. I didn't realize və s. Deməli, bu iki halda no işlənə bildi. İndi isə no və not-un fərqinə baxaq. Cümlədə no or deyə bir bağlayıcı var. No or, nice and or'a bərabərdir. Yəni, bərabərdir nice and or. Nə, nə də mənasını bildirir elə. Bir də not or var. Not or nə deməkdir? Yəni, don't, didn't. Not deyəndə köməkçi feil. Köməkçi feil. Plus, not or. Belə bir ifadə var. Və bu tipləri, nice and or-u da həmçinin, cümlələrdə çox görəcəksiniz. Deyəcəklər ki, bəs düzgün inkar cümləni seçin. Və görəcəksiniz ki, bu üç bağlayıcı ilə bağlanıb. Bir də not, either or var. Not, either or. Demək olar ki, hər birinin mənası bir-birinə bərabərdir. Neither nor, not, either or. Diqqət yetirin, burada nor-dur. Qalan hamısında or-dur. Burada nor, qalan hamısında or. Fikir verdisə, aha. İndi burada nəyə fikir verməliyik biz? Nəyə fikir verməliyik? No-da bayaq qeyd eləmişdim nəyi? No-dan sonra nə işlənməz? Artikl və any işlənə bilməz. Həmçinin no orada da any və artikl işlənə bilməz. Həmçinin oradan sonra da any və artikl İşlənə bilməz. Qalanlarının hər birində işlənməlidir. İşlənə bilər yox. İşlənməlidir. Əgər isimimiz sayılan isimdirsə, təkdədirsə, qarşısında artikl işlətməlisiniz. Eyni isə məcbur deyilən işlənə də bilər, işlənməyə də bilər. Əsas no ora fikir verirsiniz ki, no any, tutaq ki, wall and no any wall or ceiling. Any ceiling verilsə yanlışdır. Deməli, özündən sonra any və and artikli verilməz. İndi bununla bağlı bir example verim. Bəli, belə bir example verdim, belə bir test verdim. The room is empty. There is no any furniture or anything. Not furniture or thing. Neither a furniture nor a thing. Not either furniture or a thing. Neither furniture or a thing. Hansı cavab düzgün olar? Baxın. Dayandırıb da yaza bilərsiniz. Videonu dayandırın da yazın.
Elise izahını ben verim. Demeli, no'dan sonra any gelmez. Or'dan sonra da yine any ne de article gelmez. No'da ve or'dan sonra hiçbirinde işlenmez. A gitti. B variantında fönçe sayılmır, article yoktu. Not verip buradan. Ordu ama think sayılır diye karşısında article veririk. Article'ı bir dene no or olanda silirsiz. C variantında neither a fönçe. Fönçe sayılmır diye kabağında article işlenmir. Eğer sayılan isim olsaydı buradan, fönçe yerine sofa verilseydi, divan, sayılan isimdi. Neither a sofa nor a thing düzgün olardı. C variantı sırf fönçe sayılmır, karşısında article işlenmez diye yanlıştı. D variantında not either düzgündü. Fönçe sayılmır, kabağında article yoktu. Either'dan or işlenir düzgündü. Think sayılan isimdi, karşısında article var, düzgündü. Demek düzgün cevap B variantı olur. E variantında ise neither fönçe sayılmır, article yoktu, düzgündü. Or işlenip, sonrasında ise a thing işlenip, think sayılan isimdi diye kabağında article işlenip, düzgündü. Lakin burada neither de neither'dan or yok, nor olmalıdır. Yanlışlık buradadır. Nor olmalıdır burada. Buna göre Y variantı da yanlıştır. Bu kadar sade, çok sadedir. Burada çarşıtılmış hisselerde dikkatli olmalısınız. Yani inkar cümlede başka gayriadi bir şey yoktu. Bir de gayrilememiştim orada birinci sayfada. İndi yadıma düştü. Hardly scarcely bir de never var burada inkar zərflərinin arasında. Yani və salam. Başqa inkar cümlələrlə bağlı hər şeyi qeyd elədim. Hər hansısa başa düşməyiniz bir sual varsa rəylərdə yaza bilərsiniz, cavablandıracağım. Bu arada dediyim kimi əsas bal verən asan mövzulardan biri bu inkar cümlələri idi. Ona görə çox yaxşı hazırlaşmalısınız. Yəni videonu bir daha izləyin ki, yadınızda qalsın və imtihanda bunu səhv yazmayasınız. İndi isə gəlin, yarışmada iştirak edən tələbələrimiz üçün növbəti dəfəyə hazırlaşacaqları 3 sualı ekranda göstərək. Deməli, dərsimiz bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun. Hal-hazırda isə testləri işləyirsiniz.